Türkiyəli Prezident Recep Tayyip Erdoğan Fransalı həmkarı Emmanuel Macronla gələn həftə görüşəcək. Axar nöqtəs xəbər verir ki, bu iddia ilə Fransanın L'Opinion qəzeti çıxış edib. Aldığımız məlumata görə Erdoğanın növbəti həftənin ikinci günü Macronla telefon və ya video konferans formatında görüşü gözlənilir. Bu görüş iki ölkə arasındakı gərginliyi azalda bilər, qəzetin məlumatında vurgulanıb. Qeyd edək ki, Fransa Prezidenti Emmanuel Macronun Türkiyənin terrorla mübarizəsində, Şərqi Aralıq dənizində eləcə də Qarabağ məsələsində yürüttüğü siyasətə haqsız mövqe sərgiləmiş. Bunun qarşılığında isə Erdoğan Macronu Fransanın belası adlandırmışdı. Xocalıdakı faciə dinc Azərbaycan əhalisinin soyqırımıdır. Bu heç vaxt köhnəlməyən cinayətdir. Yeni Sabah.az xəbər verir ki, bunu Rusiya bürosuna hərbi ekspert Milli Müdafiə Jurnalının baş redaktoru Igor Karetchenko deyib. Cinayətkarlar müəyyənləşdirilməlidir. Qismən onlar məlumdurlar və barələrində cinayət işi açılıb. Azərbaycan dövlət səviyyəsində, beynəlxalq ictimaiyyət səviyyəsində Xocalı qətliamının təşəbbüskarlarının və icraçılarının həbs olunmasına və beynəlxalq tribunala çıxarılmasına çalışılmalıdır. Bu Ədalət və Xocalı faciəsi qurbanlarının xatirəsi baxımından mütləq lazımdır, Igor Karetchenko bildirib. Palmalı Shipping şirkətinin onlarla gəmisi Aralıq dənizindəki limanlarda tərk edilmiş vəziyyətdədir. Yeni Sabah Nöqtəz xəbər verir ki, Türkiyə mediasının yazdığına görə Şəfqət Ələkbərov adlı şirkət gəmisi 9 aydır Zeytinburnu'da Lövbərdə gözləyir. Həmçinin şirkətin 150 işçisinin 100 minlərlə dollar dəyərində olan maaşlarını ala bilmədiyi də iddia edilir. Maaşlarını ala bilməyən işçilər gəmidəki yemək və təmiz su çətinliyindən əziyyət çəkirlər. Hazırda Şəfqət Ələkbərova gəmisinin heyəti Twitterdə paylaşım edərək səsini eşitdirməyə çalışır. Heyətin son tweetində 9 aydır Zeytinburnu'da lövbər gözləyirik. Palmalı Shipping bizə maaşımızı vermir, maaşlarımız üçün mübarizə aparırıq. 17-18 aydır maaş almırıq. Biz qul deyilik, dənizçiyik, ailəmiz əziyyət çəkir, psixologiyamız pozulub, bizə haqqımızı verin, ifadələrinə yer verilib. Qeyd edək ki, digər bir hadisə Beyrutda lövbər atan Palmalı Shipping-ə məxsus bir tankerdə 9 günlük açlıq aksiyası keçirilmişdi. Heyət üzvlərinin evlərinə təyyarədə göndərilməsi ilə nəticələnmişdi. Həmin vaxt itirilmiş maaşların bir hissəsini ödəmək üçün onlara 114 min dollar təklif edilmişdi. Bildirək ki, yanacaq tədarükçülərinə, gəmi qayırma zavodlarına və banklara təxminən 900 milyon dollar borcu olduğu ortaya çıxan Palmalı Holding'in bir çox gəmisi ələ keçirilib, lakin bununla da borclar tam ödənilməyib. Sokarnev şirkəti də mübariz Mənsimova məxsus Palmalı qrupuna qarşı Londondakı Beynəlxalq Arbitraj Məhkəməsində bir sıra iddia qaldırmışdı. 2018-ci ildə və ondan sonraki dövrlərdə açılan iddialardan üçü həllini tapıb. London Beynəlxalq Arbitraj Məhkəməsi Palmalı'nın Sokara 3 məhkəmədən ümumilikdə 245 milyon dollar təzminat ödəməsinə qərar verdi. Xatırladaq ki, 2018-ci ildə iflas edən Palmalı Shipping şirkətinin qurucusu Mübariz Mənsimov İstanbulda Fətullahçı terror təşkilatı ilə əlaqədar aparılan istintaq çərçivəsində mart ayında nəzarətə götürülüb və İstanbul Baş Prokurorluğu tərəfindən hazırlanan iddianamədə Mənsimov haqqında FETÖ silahlı terror təşkilatına üzv olmaq ittihamı ilə 7 ildən 15 ilədək həbs cəzası verilməsi barədə cinayət işi açılıb. Rusiyanın ən böyük media maqnatlarından biri News Media Media Holdinginin rəhbəri Aram Qabrielyanov Telegram kanalında sensasiyalı etirafını yayıb. Bu etiraf Ermənistanın terrorçu və beynəlxalq hüququn bütün qaydalarını heçə sayan dövlət olduğunu bir daha sübut edir. Axar Nöqtəz xəbər verir ki, Qabrielyanov yeni açıqlamasında Ermənistan Silahlı Qüvvələrinin Baş Qərargah rəisi General Polkovnik Onik Qasparyanın hərbi cinayətlərindən bəhs edib. Qabrielyanovun yazdığına görə təxminən bir ay əvvəl Moskvada onunla Qasparyan arasında saatlarla davam etmiş söhbət olub. Erməni media maqnat yazıb, Onik Qasparyan mənə dedi, 2-ci Qarabağ müharibəsinin 3-cü günü baş qərargah rəisi qismində İskəndər raketləri ilə Azərbaycanın iki strateji obyektini vurmağa qərar verdim. Biri Bakı-Ceyhan neft kəməri idi, ikincisi də mühüm obyektdir. Baş nazir Nikol Paşinyan qətiyyətlə etiraz etdi, ruslar elə davrandılar ki, yəni öz işinizdir, sizin müharibənizdir. Şuşanın əldən çıxmasından 3 gün əvvəl isə Paşinyandan Şuşanın həndivərində düşmənin canlı qüvvəsinin böyük sayda toplandığı yerə 2 İskəndər atılması ilə bağlı Paşinyandan yenidən icazə istədim. Paşinyan yenə qətiyyətlə qadağan elədi və dedi ki, əgər düşmənin bir neçə min əsgərini eyni vaxtda öldürsək, dünya birliyi bizi lənətləyər.
Sadəcə bir dəfə mənə İskəndərdən istifadə etməyə icazə verdilər. Şuşanı vurmaq üçün. İstifadə etdim. İskəndər atılandan sonra şəhərə bir neçə tank yeritdik. İki gün sonra əmir gəldi ki, Şuşanı tərk edək. Xatırladaq ki, Nikol Paşinyan Bir nöqtə imam saytına verdiyi müsahibəsində 2-ci Qarabağ müharibəsində İskəndər operativ taktiki raket komplekslərindən Azərbaycana qarşı istifadə olunduğunu, lakin raketin partlamadığını demişdi. Paşinyan onu da vurğulayıb ki, Rusiya istehsalı olan bu raketlər istifadəyə tam yararlı deyillər, həmişə partlamadılar. Məni tənqid etməyə çalışanlar qoy özlərindən soruşsunlar ki, İskəndər niyə partlamadı və ya niyə 10% partladı? Milli Məclisin ötən gün baş tutan iclasında Millət Vəkili Fazil Mustafa Nazirlər Kabineti yanında operativ qərargahı tənqid edib. O, idman zallarının açılması və toyların keçirilməsi ilə bağlı qərarların olmamasından şikayətlənib. Deputat qeyd edib ki, idman zalları açılmalı, toy mərasimləri isə tənzimləmələrlə keçirilməlidir. Biz burada məsələ qaldırırıq, heç kim reaksiya vermir, maraqlanmır. Bu nə deməkdir? Niyə maraqlanmırlar ki, xalq necə yaşayır? Bugün ölkədə ciddi demokratik problemlər də mövcuddur, deyə Fazil Mustafa söyləyib. Doğrudan da nəzərə almaq lazımdır ki, bu və digər səbəbdən gənclərin ailə həyatı qura bilməməsi gələcəkdə ciddi demoqrafik böhrana səbəb ola bilər. Deməli, hansı yollasa həm də gələcəyimizin qayğısına qalmalıyıq. Yeni Sabah Nöqtəz xəbər verir ki, sosioloq Əhməd Qəşəmoğlu həmin yolun nə olduğunu Şərq.az-a izah edib. Həmişə demişəm ki, son 15-20 ildə keçirilən toylar çox böyük sosial bəladır. Nə yaxşı ki, canımız qurtardı. Bəzən bir adama eyni anda 4-5 dəvətnamə göndərilməsi, şadlıq saraylarındakı masalarda 50 növ təamun düzülməsi, iştirakçıların bir-birlərinin borcundan çıxması və s. gülüncdür. Bu eybəcərlikdir, əvvəllərsə belə deyildi. Toylar adətən açıq havada həyat evlərində olmalıdır, yəni belə olmalıdır. Birincisi, yeməyə yox, əyləncəyə fikir vermək lazımdır. Belə olan halda həm də pul salmaq adəti tədricən unudulacaq. İkinci bir tərəfdən isə məclisdə az qala hamının iştirak etməyinə rəğmən sıxlıq yaranmayacaq. İnsanlar istədikləri vaxt gələcək, istədikləri vaxt isə gedəcəklər. Yəni hamının, həm valideynlərin, həm cütlüklərin, həm qonaqların, həm də musiqiçilərin maraqları təmin olunacaq. Mənim təklif etdiyim model budur. Toyların tamamilə unudulmasının əleyhinəyəm. Kim istəyər ki, sadəcə nikahla kifayətlənsin? Əlbəttə özəl gününün yadda qalması hər kəsin arzusudur. Təklif etdiyim modellə işləsək, toyların maraqlı keçirilməsi ilə yanaşı, eyni zamanda virusa yoluxmamağa, özümüzü qorumağa nail olacaq. Azərbaycanın erməni işğalından azad edilən ərazilərinə mülki əhali ilə yanaşı, həm də həmin rayonların icra başçılarına və deputatlarına gediş qadağası qoyulub. Bu barədə Milli Məclisin adının çəkilməsini istəməyən deputatlar bildirib. Millət vəkillərinin sözlərinə görə torpaqlarımızın işğaldan azad olunmasına baxmayaraq, hələ də o yerlərə ayaq basa bilməyiblər. Onların iddiasına görə buna qadağanı isə Daxili İşlər Nazirliyi qoyub. Bir neçə deputat həmin rayonlara getdiyi üçün Daxili İşlər Nazirliyi rəhbəri həmin yerli polis şöbələrinin rəislərini cəzalandırıb. Artıq bir mənalı olaraq nə icra başçıları, nə də deputatlar öz təmsil etdiyi rayonlara gedə bilmir deyə parlamentarilər bildirib. Qeyd edək ki, bəzi deputat və icra başçılarında nə üçün təmsil etdikləri rayonlara getmədikləri ilə bağlı araşdırma aparmışdıq. Şuşanın icra başçısı Bayram Səfərov və rayonu təmsil edən deputat Tural Gəncəliyev açıqlamasında bunu həmin ərazilərin minalı olması ilə əlaqələndirmişdi. Ancaq ötən müddət ərzində digər hökumət strukturlarının təmsilçilərinin səfərlərini deyilənlərin real olmadığını ortaya çıxardı. Bir müddət əvvəl həbs olunan vətən müharibəsinin iştirakçısı Marik Azmov Ziya Məhəddin oğlu barəsində həbs qəti imkan tədbiri ev dustaqlığı ilə əvəz edilib. Bununla bağlı Baş Prokurorluq məlumat yayıb. Bildirilib ki, qərar Bakı Hərbi Məhkəməsi tərəfindən qəbul edilib. Bəzi kütləvi informasiya vasitələrində vətən müharibəsi iştirakçısı Ziya Kazımovun əsassız olaraq cinayət məsuliyyətinə cəlb edilərək həbs edilməsi barədə düzgün olmayan məlumatlar yayılıb. Bununla əlaqədar bildirilir ki, cinayət işinin istintaqı zamanı toplanmış kifayət qədər mötəbər sübutlarla Ziya Kazımov tərəfindən konkret epizodlar üzrə cinayət törədilməsinə əsaslı şübhələr müəyyən olunduğundan o təqsirləndirilən şəxs qismində cəlb edilib. Ona qarşı müvafiq ittiham irəli sürülərək barəsində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilib. Müdafiəçisinin vəsatəti əsasında bugün Bakı Hərbi Məhkəməsi tərəfindən Ziya Kazımovun barəsində seçilmiş həbs qəti imkan tədbiri ev dustaqlığı qəti imkan tədbiri ilə əvəz edilib. Cinayət işi üzrə tam hər tərəfli və obyektiv araşdırma aparılmaqla qanuni qərarın qəbul edilməsi təmin ediləcək.
Ermənistanın baş naziri Nikol Paşinyan Rusiyadan alınan İskender raketlərinin keyfiyyətsiz olduğunu və müharibə zamanı partlamadığını deyərkən, keçmiş prezident Serj Sarkisyanı hədəf alsa da bu sözlərin hansı reaksiyalara səbəb olacağını hesablamalı idi. Yeni Sabah Nöqtəz xəbər verir ki, bunu Atlas Araşdırmalar Mərkəzinin rəhbəri politoloq Elxan Şahinoğlu bildirib. Politoloq qeyd edib ki, bununla əslində Paşinyan öz generallarını pis vəziyyətdə qoyub. Birincisi o, öz generallarını pis vəziyyətdə qoyub, onlar Paşinyanın açıqlaması şərh verə bilmirlər. Bu anlaşılandır. Desələr ki, Paşinyan düz deyib, Rusiyalı həmkarları ilə üz-üzə qalacaqlar. Əksini isə iddia etsələr, baş nazirlərinin yalan dediyini işarə vuracaqlar. Elxan Şahinoğlu Rusiyadan da Ermənistanın baş nazirinin bu açıqlamasına qarşı kəskin tənqid, hətta təhqirlərin olduğunu və bu reaksiyanın gözlənildiyini vurğulayıb. Rusiyadan da Paşinyanın sözləri əleyhinə açıqlamaların sayı hesabı yoxdur. Özü də Moskvadan səslənən açıqlamalar tənqid şəklində deyil. Paşinyana təhqir formasında yayılır. Onu kütbeyin naşı adlandırırlar. Bu reaksiyada başa düşüləndir. Paşinyan bu açıqlamasıyla Rusiyanın hərbi sənaye kompleksinə elə zərbə vurdu ki, bunun əksədası hələ uzun müddət eşidiləcək. Rusiyadan hərbi texnika almaq istənilən ölkə hər dəfə Paşinyanın İskəndərlə bağlı açıqlamasını xatırlamaq məcburiyyətində qalacaq.